bildirilir ki, Kinder sürpriz məhsulları geri yığılacaq. Buna səbəb Böyük Britaniyada 100-ə yaxın uşağın yumurta formalı bu şokoladlardan salmonellaya, yəni təhlükəli qida infeksiyasına yoluxması olub. İngiltərə yanaşı İrlandiya, Fransa, Almanya, İsveç və Niderlandda da salmonellaya yoluxma faktı aşkarlanıb. Adı çəkilən məhsulu istehsal edən Ferrero şirkəti də məhsulların yeyilməməsini və geri qaytarılmasını istəyib. Nəzərə alsaq ki, Azərbaycanda da bu məhsullara tələbat yüksəkdir. O zaman ölkəmizdə də yoluxma ehtimalının güclü olduğu ortaya çıxır. Məsələ ilə bağlı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi ilə əlaqə saxladıq. Hazırda agentlik tərəfindən qeyd olunan məsələ ilə bağlı ciddi araşdırmalar aparılır və araşdırmanın nəticələrinə bağlı ən qısa zamanda ictimaiyyətə geniş məlumat verilir. Araşdırmadan sonra əgər kinderlərin həqiqətən də virusda olduğu aşkarlanarsa, o zaman nə tədbir görüləcək? Qısa zamanda sizə verəcəyimiz həmin o məlumatın bütün detallar özəlliklə tapacaq, narahat olun. Kinder sürpriz məhsulları vasitəsilə salmonella infeksiyasına daha çox 5-6 yaş arası uşaqlar yoluxur. Bu virus özünü ishal, ürək bulanma, qusma və qızdırma ilə biruzə verir.